Aməlləçim, sabahınız xeyir olsun. Bu gün ayın 24-dür. Cavid qardaş qonağımızdır. Şeycin quş tutucu, tamaşenici. Bu gün xanım o idi. Heyvanlar setkada indi ayrım buraxın. Sürdəcəm. Fet videonu da izin çəkiləcək. Mən saxlayım videonu. Bu gün ayın 24-dür. Bir də qeyd edirəm. Heyvanlar da var bunlar. Şu tam inşallah gəlib biləcək görün içində. Ay quş tutub gizlədənlər. Cəyil olun, cəyil. O 24 dənə, 5 dənə quşum gedmişdi. 17 dənə quşum qalmış köydə. Yəni 4 dənəsindən 3-4 dənə bir gəldim, görüm gəlməyib də. Biri Türkan köydəxanadan zəng gəldi. Allah canını sağınırsın. Dedi, xoşuma gəlir, saxlayıram, mağal xoşum. Yəni kişi kimi zəng vurdu. Biri mərdəkandan, biri də sabunçudan. Yəni zəng vurdular heyvanlar üçün. Allah hamının canını sağınırsın. Vermə, zəng vur ki, qardaş, quşun məndə deyil, halal xoşunu deyil, saxlayıram. Xoşum gəlir, burada nə var bilmir, at dör, dəvə dör. Tutub gizlədənlər var, onlar, nə bilim, öz əksində qırmızı boyun, göy boyun saxlayır. Tutur bu göyü, qaranı, çili, kəsir buraxır, bu sən nə deyil, göydən ölü gəldi. Nə olsun göydən ölü gəldi, ayağında üzüyü varsa zəng vurmalısan. Yəni, nə olsun öz əksində tutmuşam, özüm bilərəm. Bir dənə zəng vur ki, quşun məndədir. Yəsə oturub gözləməsin, quş 5 saat usur, 6 saat usur. Bilsin 2 saatında quş tutuldu. İşindən də avara qalmasın, quşum göydədir, gəlicək. Gördünüz yaxşılamcı bir-birinə. Otur aşağı, otur stol orada, oradan çək də. Kölgədən çək. Gəl, gəl, çək. Telefonu kürkünə salma. Kölgəyə sal, kamera şey alınmaz. Tut, hamı gedəcək ya, görəm ki. Daha da 10 tamam. Gəl yaxınlaşdır, mən bilməm bunda. Getdilər göyə, quşlar mənə yaxınlaşdırmamış. Otur, otur, fesli qabaq, otur. Oturum dalda, ay Allahın adı. Mən də. Eyvah, quşlar küt. Küt girdilər göyə içində. Telefonu çək ekranına şey düşəndə, gün işığı düşəndə. Bulanlıq itirirəz, gəl kölgədən də yan çəkirsən.